Hər birinizi salam Trigunda Septem kanalına baxırsınız. Və MC bizi evdə gözləyir. Sağ olun növbəti videolarda görüşənə dək. Zarafat bir yana Spider-Man 2 oynayırıq. Dənara düşdüm mən. Spider-Man 2 oynayırıq. Davam edirik kanalda seriyanı. Arada görürsüz oyun bizi çəkir deyir. Yox Septem sən burada şey eləməlisən. Dayan. Gözləyin bir dəfə də maşın saxlayaq. Başa qırılın burdan. Cəhənnəm olan. Özünüz bilərsiniz. Xalım getmir, bir şeyim getmir. Davay qırıl burdan. Özünüz bilərsiniz. Gedin siz adam vurun istəyirsiniz. Kimi vurursunuz bunun? Əsas süjet xəttlə gedirik, ondan sonra yan missiyalara baxarıq vaxt olduqca əlavə bölümlərdə. Bilirsiniz də biz kanalda xoşlayırıq aldan zəyə hər şey keçməyə. Məsələn God of War Ragnarok oynamısınızsa, baxmısınızsa məndə. Görmüşsünüz ki, Aldanzaya hər şey keçmişik. Əslində, God of War Ragnarok yeganə oyundur ki, oyunda mənim platinum var. Yəni, bitirmişəm oyuna hər şeyini. Amma kanalda təbii ki, hər şeyi bitirməmişəm. Kanalda əsas şeyləri bitirmişəm. Və çoxu deyir ki, MC burada daha eybəcər eləyiblər. Bir dənə baxaq görək. Şəkildə eybəcər idi, indi bir realda bilmirəm. Hər yer probkadır. O, necə yaxşı bilirəm səni. Bizdə də ona görə də. Ayda, nə trans oxşuyur? Bilmirəm, nə deyim buna. Ey, bəcər eləyiblər qızı, niyə? Mən çıxardıblar işdən. O, yox. Sən bu işə çox sevinirdin. Bütün semestri yazmışdım. Növbət həftə kartoşkadan vertolet cəldə dedik. Üzgünəm, türklər deymiş. Olurlar, mənim də işim olmasın yaxınlarda. Jona təmizləmə aparır. Radikal meritokratiya edir, o nə deməkdir? Yaxın həftədə yaxşı bir şey yazmayanı çıxardacaq işlərini və hər şey yaxşıdır. Sən ki, onların yaxşı reportörüsün, jurnalisti. Bu nədir orada? Satılmayan nüsxələr, onları bilmirəm hara yığım. Yaxşı ki, cavab rəylər. Amma 14 kitab satılır. Heç kim Simkari haqqında oxumaq istəmir. Google ən böyük nəşriyyatdır, mən orada nəsə eləyə bilərəm. Amma mənə işdə çıxarsalar nə olacaq? Sən Google-sız da yaxşı bacararsan. Yoxlamışdım özüm eləməyə və 14 kitab. Mənə rupor lazım ki, dünyanı dəyişim. Dənə Spider-Man-in sevgilisiyəm, gör nətər satılacaq kitablar. Təmizlənməyi süpet eləmədim. Deyən, maması, bunun xalası da ölür deyəsən, hə? Mary xala, Mary deyəsən, hə? Yox, Mary Jane yox. Yox, adı nə idi o bir xalasının adı? Bax o. Evdə təmizli işlər apar. Okey. Bu nədir? Uyda, 4000 borcu var, yə? Mən zələcələdim, ştəbə pir bəl nə plavu. İ təpər yə dəno. Aha. Nəsə, deyir, evi girov qoybdur ki, pir tərpənə bilsin, ayaq üstə olsun. Nəysə, uşaqlar, bu arada keyfiyyətlə bağlı. Ümid edirəm, keyfiyyətdə okeydir sizin üçün keyfiyyət. Çünki məndəki video... Capture cihazı, yəni PlayStation-a video çəkən aparat maksimum Full HD, yəni 1080p, 60 FPS verir. Çox istəyərdim ki, 2K olsun, HDR olsun və s. və s. Mən bundan təəssüf ki, heç birini dəstəkləmir. Biraz büdcə toplayaram ondan sonra. Yəni, bir müddət sonra ala bilərəm. Çünki bahalı bir şeydir o. Baxmaq lazımdır neçəyədə Elgato, HDR çəkə bilən, 2K çəkə bilən. Amma bildiyim qədər indikindən bahadır. Tak, birdən baxaq. Hə, nə eləməliyəm? Pisa, okey. Bu arada indiki Elgato-nu bizə, yəni bizim kanala, yəni mənə təşkil eləyən Kral Games idi. Kral Games yəqin ki, xatırlayırsınız. Kanalda bir çox oyun üçün sponsorluq edib. Yəqin ki, gələcəkdə yenə ondan bir yerdə oyunlar çəkməyə davam edəcəyik. Hətta demək olar ki, bu video 50% sponsoru Magdı, 50% də Kral Games.
Ты не надумала переехать ко мне? Мен yanıma köçmək istəmirsən? Danışmışıq axı bunu. Mənə şəhərdə olmaq lazımdır, hadisələrə yaxın. Amma biz nə qədər romantik axşam yeməyimiz ola bilər? Axırıncı dəfə nə vaxt yemsən evdə? Hə, o da düzdür. At zibilə. Apsio bir dənə zibil atmaqla düzəlir, ev təmizlənir və bunları kim yığışdırsın? Ah, hələ var. Hələ təmizlənəsi şeylər var. Okey. Çürümüş banan, fu bilə. Başqa nə ideyalarım var, bilmirəm. Mən fasilə istəyərdim götürəm, düzün desəm. Amma hələ ki özümə eləyə... Pazvolit eləyə bilmərəm. Bəlkə evi sataq. Mən olmaz. Bacarardım, amma istəmirəm. Eləyə bilmərəm. Vaxt lazımdırsa... Bir ödəniş bağlaya bilərəm. Yox, yox, heç düşünmə. Və Jonas sizin hamınızı çıxara bilər. Mən imkan vermirəm o mən qovsun. Mən bilirəm bu ev sənin üçün necə vacibdir. Bir baş çıxararıq. Yox, mən sənə layiq deyiləm. O nə də? Nə? Qızıl tapdın? Deməli, bunun xalası nə evidir deyəsən? Xalası ölüb deyib buna qalıb avtomatik. Onsa dayısı ölmüşdür. Ona görə də bu ev onun üçün vacibdir. Deyəm, bu xromatik aberasiyadır, bu düyün-düyün olmağı. Gözlüyün görürüm bir dənə, düyün-düyün, o belə tozlu şəkildə. Bir dən gözlüyün, odsa söndürüm onu. Bunu söndürək, bir də bunu. Oldu. Məncə şəkil daha yaxşı oldu sizin üçün, hə? Məncə fərq elədi. Siz elə bil bulanıq fasondu bir az. Bulanıq fason da yox. Siz belə qum fason. Yəqin kameraya qum dolub. Onu söndürmək istəyirdim. Yəni gözlüyün. Sevmirəm o effekti, amma nəsə açıq qoyublar burada. Yəni siz yaxşıdır əslində, amma... Amma... Sizin üçün videoda yaxşı görünməyəcək o. Hə, yaxşı oldu məncə, hə? Ya, biraz qaytaraq. Yəni, düzəldirəm, atsa düzəldik bunu. Bu nədir? Gəl, 2-3 zat, belə 3-də qalsın bəst, zəyib olsun. Salam, mələk. Nə deyirdin? Bu hamısı mayın əşyalardır. Hə, bunu vermək lazımdır. Amma bazarmıram, mələkə. Nə baxsan? Sən köynə şəkillərin yaraşıqlısan. Uy da! Eyni əhli olan vaxtlar. Balans. Baxmaq lazımdır, görəsən nəsə var orada. Gedir evə, nəsə tapsan deyərsən. Aha, köhnə vaxtlardakı kimi. Hə, görürsünüz, burada əslində o effekti görmək olur. Gözünü görüm, göstərə biləcəm o effekti sizə. Burada görünəcək o, ya yox. Düz bilirəmsə, düz fərziyə eləyirəmsə. Və belə bir şeydir burada. Hə, və fikir verirsiniz. Bilmirəm, sizdə görünür ya yox, amma belə, siz toz fasondur, bax, işıq. Onu amma söndürəndə o toz azalır, ona görə onu azaldaq. Toz görünmür də, yəni. Ay, bu yox. Haradasa bunu belə eləyək, bəst. İndi təmizdir. Sevmirəm o toz şeyini. Belə köhnə oyun oynayırmış kimi effekt verir. Bilirsiniz nə tema olar? Balans yazılıb şəkilin üstündə və deşilmiş divardır. Tema olar ki, əlini atasan ki, içində pul. Mayxalanın sonuncu pulları, sonuncu pensiyası orada, təsəvvürlə. Zor olur. Tak, bu nədir burada? Stolun üstündə. Bu, Ben əminin... Ben dayının ya əminin şeyidir bu. Klonu. Peter deməli burada yaşamırmış, ha, uzun müddət. Haradadır o deşik? Zarafat eləyərdim, amma eləməyəcəm. Tak, bu kimdir? Dədə Ben. Ben əmi, yaxşı görünürsən, Ben dayı.
O cavanlığa bax. Fu, nəyi bəcərdilər onlar? Aralarında itən gözəli idi. Tak, bu deşik hardadır deyir. Deşik məncə posteriniz adın arxasında hardası gizlədib. Lib. Mən elə gəlir. O açıq ortalıqda deyilsə. Aha, dedim də arxada. Aha, hörümçək adam. Təhlükədir, yoxsa təhlükə? Sizin sual zəhlərinizi gözləyirik. Ha, əsəbdən ilk dəfə divarı vurduğu. Nə olub? O nə idi? O nə deyirsən? Ha, Peter. Ha, mən... Elə bildim, Krisa var orada. Maska stolun üstündə de fikir ver. Pete, nə baş verib? Heç nə? Mən sadəcə... A, gecikdirir dərsi, bax fikir ver, bildiriş çıxdı. Aha. Sənin yaşında debat klubunun başındaydım. Futbol kapitanı və orkestrdəki ikinci skripka. Hər il yeni bir şey istəyirdim. Amma əlaçılara yazılmaq istəyəndə... Poxu çıxdı. Mən hər şeydə çatdırmaq istəyirdim, amma heç nəyə də çatdıramırdım. Və mən zadni verdim. Amma xısmaz qanat da ayağın altına. Balans. Bu yoldur. Son hədəf yox. Mən hələ də yoldayım. Ver görüm. Ha, ver görüm yox. Davay. Na, davay. Araba da yaxşı öyrədib. Bəlkə də May düz deyirdi. Öz üzərimə çox şey götürürüm. Güclərimi qorumalıyam. Həqiqətən. Bu nə əcəb belə krizisdə deyil. Yəni, mən bu yerində olsaydım, krizisdə olardım. Bütün hər şey çatdır. Şəxsi həyat, iş, nə bilim, camatı xilas elə. Xilas eləyə bilməyəndə pis sən olursan. Həqiqətən, böyük bir stresdir. Nə tər baş çıxara bilir, hala olsun. Hələ Miles yazıq. Aha, yaxşı bir ipucu var. Ravencroft pilotundan, gəmisindən 2 dənə məhbus daşıyacaqlar. Deyə bilər, kimdir? Yox, amma öyrənəcəm. MJ! Nə, nə oldu? Damıq! Harry! Az, yavaş, həkimlər deyir ki, mənə hərəkətlənmək olmaz. Qari! Mən darıxmışdım. Mən də. Mən demişlər May haqqında, mən... Başan Allah rəhmət eləsin. Və o... Evropa necədir, Avropa? Bağışlayın. Mən bu şəhərdə müalicə eləyirlər, izolasiyada. Maman xəstələndiyinə xəstələnsən? Xəstələnmişdim, əvvəl. Deyəsən, remissiyam var. Qari, bu... Geç, inanmaq olmaz, çox zor görünürsən. Özümü də elə hiss edirəm, zor hiss edirəm. Heyb, indi işə getməliyəm. Axşam yeməyi yiyirik. Coneyland, Island, həmşək kimi. Səhələ, razılaşdıq. Qəşək xəbərdir. Bu çox qəfildən oldu. Simkariyada olduğumuz müddətdə öyrənib sürməyi. Bağışda icazəsiz gəldiyim üçün. Yox, nə, gəlsən qonaq. Əslində, mən təklif eləyəcəyim ki, mənlə biraz sürək. Yaxşı. O, heç düşünmürdüm ki, bu hələ də xoddanı maşım. Yox, velosipedi deyir. Velosiped hələ deyir, xoddadı. Ya, maşını deyirdi. Mənim köhnə... Az, köhnə velosipedim oxşuyur, deyir, amma internetdə tapazına tapmışam. Nakleykalar zadı, bu dəqiqməm ki, deyil.
Hə, dəqiq sənkidir də, lom paket alıb da tapıb internetdən. Bu 100% öz velosipedini satıb nə vaxtsa, bu da tapıb alıb təzdən. Bu deməli Simkariya söhbəti hardan çıxır? Deyəsən Miles Morales-də Spider-Man, yəni bu Peter. Ya sonundadır mı, ya hara? Nə vaxtsa, vəbşəm, qısaca hansısa bölümdə Spider-Man gedir, Spider-Man gedir Simkariya Mary Jane ilə bir yerdə otpuska tətilə. Ona göndərməkdir ki, biz Simkariyada olan vaxtı motosiklet düşürməyi öyrənim. Davay, sür, gedək. Aha, GTA-ya dönüşdü oyun. Əminsən bunu istəyirsən? Hə, əlbəttə, əslində o subuq elə belə şeydir də, onun strafovka üçün. Sən enerji mənimkindən çox, de görüm, nə ilə məşğulsun? Nə, heç nə, müəllim idim. Amma sonra çıxaracaqlar. Ha, sonra bir yuxarı sinif qaqaşla işləyirəm, o özəldir. Ha, vaxtı yatırıb sənsiz ali riyaziyyatı şey eləməzdim. Keçə bilməzdim. Octavius haqqında eşitmişdim. Ha, baş xarab olub başım onun. Heyf sən yanında deyildin, yanımızda deyildin, yanımda deyildin. Gary, niyə demirdin ki, xəstəsən? Mən ki, gələrdim həmən an. Sən görmək istəməzdin o vəziyyəti, çünki müalicə dəhşət idi. 3 ildir ki, suyun içində turşu bankasındaydım. Bakın içində. Hə, eksperiment. Gözdə. Biz ki, Midtown məktəbindəyik. Bir ora gedəcəyik dəqiq. Təsdiqləmirəm, amma inkar da eləmirəm. Bura nə gəldi? Köynə məktəbləridir bunların. 10 il bundan əvvəl kimi görünür? Aha. Bunun anası ölümcül xəstə idi, ölüb. Həmə nəsillər nəsillə keçən xəstəliymiş. Ona görə uşağı da xəstələnib, qeyri. 3 il bunu... 3 il bunu bankada saxlayıb, müalicə edib dədəsi, Norman. Normanda uğraşdı, deyimsə. Mı ölmək səbəbi virusdur. Virusu da Normana görə buraxırlar, deyəsən. Yəni, Normanın yaratdığı virusuydu. Sırf oğlunu müalicə eləmək üçün. Я помню, её пришлось поддеть. Идём? Gedək. Amıxsan, sən məktəbə niyə girirsən icazəsiz? Uşaqlığını yada salmaq üçün. Никого нет. Heç kim yoxdur. Gedək. Aha. Flash dəqiq sən şkafındadır. Hə, deyir, dəqiq. Demişdin axı, əminsən? Зачем ты спрашиваешь? А, мина, мне сочтен. Дир Менцех. Постой. Эрик Моначелли. Это Рик, третья база. Что он тут делает так поздно? Следит за игрой. Покажи, на что ты способен, сынок, и тебя вечно будут носить на руках. Побежали, проскочим. Нет, стой, увидит. Фикер верен, бу Байдермен чей охшир. Ayda, Tom Holland oxşuyur da, yəni kinodakı Marvel-ı. Kino Marvel-ındakı Peter-ı. Отлично. Идём. Это же преступление. Я теперь преступник? А, в общем, дергенди мен. Nəyəm, cinayətkaram. Dedim, mamama göstərdim prezentasiyanı, təqdimatı deyirəşə superdir. Bircə adı yaxşı deyil, adını dəyişək. Oy bilə, bir nənəsi də gəldi. Bu arada Hollanda oxşatmaqları, qəsdən oxşatmaqları, qəsdən eləyə bilən onu, Mag'ın dediyinə görə. Bilməm nə dərəcə. Real söhbətdə, bəlkə də loxlayıb məni. Buy. Hay, bunu örümçək dişləyib şey. Hə. Aha. Çıx görün bilə. Kto
Кто-то решил меня разыграть, а? Kimse mırtlaşmaq istəyib mənə. Мне срочно надо перезарядить эжекторы. Эжекторları təcili. Лаборатория остался запас жидкости. Ага. Никак не привыкну. Надо ещё поработать над расходом жидкости. Aha, bura gəlməliyəm. Deməli, hələ təzə öyrənən vaxtlarıdır. Düzgün balansı zad eləyə bilməyib də. Hop, belə. Bu otaqdaymış. İz bibliotekə, v laboratoriyo, iz niyo v zal, iz niyo k şkafçiku, i vsə. Ay bla, hara hara getməliyəm mən? Spider-Man. Вперёд. Spider-Man, gəl Spider-Man. Чёрт. Эй! И почему я не сохранил проект в облако? Не онлайн saxlamamışam proyekti. Точно, пацан. Нет никакого Мидтаунского призрака. Вентиляция. Лучший друг пауков. А, бура мен нах keçərəm. Bura getməliyəm. Так, где я оставил паутину? Şəkilxana da. Şəkil yeri. Nəysə, bunlar mənə lazım deyil. Burdan var. Deyəsən, arası bura qoymuşam. Aha, tapdım. Ay bilə, poxa düşdük. Qari hardadır? Qari ilə biz ayrıldıq elə bil, yollarımız ayrıldı. Проходи, проходи. Get, rattle, get, get. Aha. İndi qarışdırmaq lazımdır. Привет, дружок. Aha, salam dostum. Nə dəxlisə, amma salam dostum deyir prosto. Aha, hop. Увеличить емкость этих штук, чтобы без сюрпризов. Ага, нәйсә, дин онларын аха, тутумны артырмак лазымды. Бу белә. Ба без мәйтәбе зыян вурук да. Инде аны ким тәмизләячәк, бак. Аны ким тәмизләсен? Я и забыл, что он тут. Чөйнә сумка аны. А, götür de bunu. Götür də sumkanı. Götmək istə. Ə, yaxşı, vaxtı deyil. Üzə buralarda olmuşam belə çıxır. Hə, gedə bilməyəcəm. Aha, burdan getməliyəm yəzəsə. Məncə... Aha, davay, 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 getdik, getdik. Spider-Man getdik. Ara getməliyəm burdan. Aha, başa düşdüm. Qar yəqin ki zaldadır üçü. Qar məni görsə başa təkərə düşər bir dəqiqə. Рик, третья база. Надо отвлечь его от двери. Прости меня за бардак, Рик. Ага. Теперь ты не скажешь, что у нас нет никакого призрака. Это не призрак. Просто паучок. Eşitmədi, dəndə oradan tullanmağı bu boyda. Bunu da eşitmədi, dəndə eşitmədi. Chill, я думал ты влип. Надо забрать флешку. Флешканы götməliyib. Bir dənə флешкадан ötə gəlmişdi bura. Это было нечто. Ой, да зор иде, ади. Hər şeyi xatırlayıram. Hə, burada hər şey eynidir. Bəs arxamızda öcə qaçmırlar. Deməli, top oynatmağa vaxt var. Gücün çatar amıq. Səninki çatar. Hə, bir göstər görüm, av. Hə, çoxdandır praktika eləmirəm. Amıq, 3 il bankada saxlayıblar, sən xiyar turşusu kimi məcələnsin də. A. Ha, qəşək. Я очень рад, что стало лучше. Çox şadam ki, yaxşı olmusan, ciddiyəm. Слушай, я ведь не посмотрел, как сейчас в доме мы.
Heç soruşmadım. Evin sinətərdi. Ey, boş ver. Mən məşğul idim və heç nə dəyişmək istəmirəm. Başa düşürəm. Sənə yəqin çətin idi. Tələsmə. Tələsmə, Zaur. O, belə, qəşək. MJ yanına gələr və şəhər kömək eləyər evdən. Əmin deyiləm, kömək eləməyəcək. Ya, inanmıram ki, bir evdə yaşayaq. Çünki o reportyordur, jurnalist. Şəhərin içində yaşamalıdır. Elə bil, aranız yaxşıdır, hə? O səndə idi. Baş çıxararıq, həmişək kimi. Vaxtla. Ah! Şot hesab nədir? İzləmirdim ki, məndə. Sağ ol ki, çıxartdın məni. Çox şadam, məndə. Tam o deyil, vəssalam deyil. Vəssalam deyil nədir? Tamam deyil. Yanında da köynə şkafınlardadır. Ay bilə, yenə uşaqlığa. Sevmirəm belə flashbackləri. Как думаешь, где этот охранник? Надеюсь, в восточном крыле. Охранник арда ümid edirəm şərq bölməsində. Neyse, gedə flash kartı götürək sənin şkafından və rədd olaq. Мы заставим Флэша ответить за твой ноут. Да забей. Нельзя, чтобы ему это сошло с рук. Он капитан футбольной команды, а я в хоре на подпевках. Ему всё сойдёт с рук. Okay, nəsə bunu notebookunu xarab eləyib kimsə, ona görə bu poxa düşüblər. Asıl futbol komandasının başçısı bu notebookunu qırıb deyəsəm, prezentasiyada oradaydı, təqdimat. Надо заманить его назад в лифт. А, я этот этаж уже 3 раза проверял. Только время зря тратим. Там кто-то есть? Что происходит? Qorxduğundan qaçdı. Nə gəlmişdin, vızıq? Bu nədir? Nə vaxt? Davay, götür. Nə damıq? Oy, bilə. Kim var burada? Nə, bunu da danışdın, razılaşdırdın? Yox. Qaçdıq. Məzələn sən abi, bizi tutacaqlar. Qoy tutsunlar birinci əli. Çatsınlar da yəni hələ. Türməyə basacaqlar deyil. Belə nostalgiya mənə lazım deyil. Flash səndədir, hə. Birinci qapılara gedək, və səhv. Polis, haçın. Polisi çağırdım. Vəsə, əyləndiz, qutardız. Qaç. Amma bir dəqiqəlik saxla onları, izəyəm var. Mən nə varım, bəs? Tutulma onlara. Stop, yenə də adımdan çıxdı. Aha, flash düşdü. Giririk, polis. Salam ələk. Siz bizi çağırdınız, onlar aradasa buralardadır. Ey, siz ikiniz ətrafa baxın, mən ona danışacağım. Aha. Qəşək söhbət, burada polisin fikrini necə qaçarasan? Отлично. Теперь надо отвлечь последнего. Угу. Sonuncu nətər çəkim diqqətini. Не двигайся. Я сейчас. Он один. Теперь пора разыграть карту перевёрнутый карманник. Эти дети со своими играми. Отлично. Так я окажусь прямо над ним.
Кэрри, небось, меня уже заждалась. Приготовила попкорн и чай, как я люблю. А я как... Ну что это? Bir de nəsə yuxarı baxmır da. Как мне теперь отсюда выбраться? Bir de nəsə yuxarı baxmır. Rick and roll elədi hamısını. Bu zor idi. Bu əfsanəvi idi. Aha, vertolyot gəlib. Məzələnisiz? Это не копы. А, yox, polis demişdir. Dədəm. Norman Osborn. Aha, pazdamağa geldi. Dedim axı evə gələndə zəng eləyəcəm. Твоя мама. Sənin anan. Что с ней? Nə olub ona? Питер. А, Питер. Не мог бы подождать здесь. Gözləyə bilərsən burada? Uğraşa bax. Oğlunun ən yaxın dostundan məni də qırdı. Anası rəhmətə getdi bunun. Ay da canəy. Ağzından oxudu ki, anan rəhmətə getdi də. Üzündəki ağrıya baxın Peterin. Stir dostuna dəstək olsun, prosit dədəsi uğraş qoymadı. O halda adam sənin yanında olmalıdır. Dostun yaxın olmalıdır, yanında olmalıdır, yaxının. Гарри, что это? Гарри, bu nədir? Я до сих пор верю, что наша презентация была. Mən hələ də güvənirəm ki, bizim prezentasiya təqdimat ən yaxşısı idi. Bu nədir belə? İşə düzəldir onu. Emily May Foundation. Peter Parker həm təsisçi. Son 10 ilə çox şey dəyişib. Möcüzədir ki, mən sağam hələ də. Mənə ikinci şans verdilər. Və mən onu istifadə eləmək istəyirəm. Amma sənsiz bacarmaram. Oy, mən... A, deyən, şirkət qurubdu və bunu həm təsisçi qoyub. Sabah laboratoriyaya gəl. Baxarsan, laboratoriyada var, cəyə. Bir-iki dənə ideya göstərəcəm. Və hər şey detallı danışacaq. Razısan? Həm təsisçi. Qəşəy, pul söhbət həll olundu. Bit. Biz dünyanı sağaldacaq. O vaxt təqdimatların adı da dünyanı sağaldacaq idi. Bunu anası elə təklif vermişdi. Aha, nəsə amıq gəlir. Amıq səs eşdirəm. Hoppa. Nə pox varsa New York'a gəlir də yəni. Hə, Craven gəldi. K1, başım, icazə verirəm, gəlin. Hoppa, buna bax. Black Cat, Tombstone zat. Qum adam bizdən qaçıb, biz orijinalı tapa bilməyəcəyik. Deməli o deyil yəqin. Yaxşı əmrləri gözləyirəm. Sabahki əməliyyatı hazırlaşın. Yarı yolda qoymayın ha mənə amıqlar. Bax bu xiyardır da, bekarsın sən gedib New York'a sırf nə bilim anormal adamları tutacaq mırta. Mən ofçiyam zad, mən ofçiyam zad. Həqiqə prikol de buradakı şeylər. Nədir? Düşmənlər. Mənim adım Miles'dır. Hə, şəxsi məktub yazmalısın, motivasiya məktubu. Miles Morales. Tənbəlliyə bax. Peter Parker'dan zəng. Salam Miles, məşğulsan. Nə desən razıyam. Kömək lazımdır. Plot nədir ala? Plot. Plot Azərbaycanca nədir? Gəmi deyək də şərt olaraq. Gəmi haqqında, gəmi ilə bağlı köməyə ehtiyacım var. Maması isə təki bilir. Maması deməli bilir. Maqneti belə yapışdırıb qoyub isə. Mən elə baxmata. Fasilə lazımdır. Hola, Miha. Hola, Miha. Vəsə, anası bilir.
Эссе нәзәдер? Ha, yazılır da, ama indi gedirəm, Peter'a kömək lazımdır ve mənə detallar bilməsəm yaxşıdır. Narahat olmam, ha. Gözlə, Miles. Son günlər evə gec gəlirsən, işdə saxlayırdın, qalırdın, mən də qalırdım işdə. Amma mən işləmirdim. Ha, baxma, heç nə olmayıb. Sadəcə görüşə getmişdim. Bir neçəsinə. Ha, yaxşı. Bir kişindən tanış oldum. Aa! Və o mənim xoşuma gəldi. Ma, nəyə getsin ki, yəni? Dəvət eləmək istəyirəm. Pastelona. Nəsə, işlərim zaten doludur. Mani olmayayım sizə. Yo, mən sizi tanış olmaq istəyirdim. İstəyirdim ki, tanış olasan, tanıyasan onu. Amma narahat olursansa, üstündə durmuram. Ma. Sən dedin axı, pastelon. Pastelon nədir? Pastelon nədir? Ya, gələcəm yaxında. Yaxşı, get. Əziyyət çəkib mötərizdə pastelonun tərcüməsini yazmayıb, da, bozdular. Ora getmək lazım, nəsə, gəmiyə. Şey deyim. Normal qarşıladı da, nə bilim. Bəlkə bu durbalar mənə kömək eləyəcəyim, mən sürətlənim. Hoppa, aha, bu çətin söhbətdir, bax. Bax, inversiyanı sevmirəm də, bax, inversiyanı sevmirəm. Çətindir inversiyanı indar eləmək. Ohoho. Alınmadı, çatdıramadım. Nəysə, şəhərdə sürətli hərəkət eləmək üçün, bax, belə bir poxsa əlavə eləyiblər, fokus. Belə elədim burdan. Bir dənə də havaya da... Hop! Mənzərə. Küləkli havanı sevirəm. Miles, mən gəmiyə yaxınam, gələsən, hə, əlbəttə. Aha, Ravencroft-u Skorpion əqrəba aparırlar, v общем. Əqrəba aparırlar, ola bilər ki, arada poxa-poxa qaçsın, onu gedib ona nəzarət eləyək. Yaxşı, qaydanda baxarıq kristala, əsas sujet xəttidir, getdik. Əsas missiyamız var bizim burada. Və məsəl üçün, kərtənkələ adam olsaydı, geçsin şeylə dalaşsın, sən de. Craven'la. Craven gəlib bizdən nə istəyir? Demək, gəmi budur, uşaqlar. Gəmi dediyimiz budur. Yəni, gəmiyə gəldik, çıxdıq. Hop! Qəşək sürtdü yadıca altını. Salam. Uşaq adam ki, gəldin. Vaxtı da. Və Skorpion qaçmağa cəhd edəcək, əlbəttə ki. Skorpion budur da indi bu, əqrəb. Bunu kostümündən çıxarmaq olmur deyəsən, hə? Yoxsa... Mən bilən olmur. Qarqan, tərpən. Bu şeydəki kimidir, Octavian'da, yəni Octopus'daki kimidir bunun bu quyruğu. Bunun onurqasına bağlıdır deyə özü idarə edir. Rahat. A, Octavius. Yo, Octavius deyə, bu kimdir? Hə, negativ adam. Martin Lee. Martin Lee. Dədəsinin ölməyinə bu səbəbkardır. Sakitəş, ha, va, va. Miles. Miles. Ay kişi, sakitəş, ay uşaq. Bunları başqa yerə daşıyırlar, ona görə bunları nəzarət eləmək üçün gəlib. Miles. Miles. Sakitəş. Sakitəş. Ничего. Еб yox. Всё нормально. Hər şey okeydir. Təbii ki, deyil. Nəsə, küşənglər üçün çox tezdir, sür getdik. Aləm deyəcək bir-birinə bu dəqiqə.
Qırmızı, sarı, yaşıl, Bakının işıqları, qırmızı, yaşıl. Ha. Sarı, yaşıl da var idi. Nəzarət eləyin və O nədə ala mən sola. Gəmini qoruyun. Kim gəldi? Oh! Kraven amığın adamları gəldi. Ya belə öldürmək istəyirsə problem yoxdur. İkisini də verək öldürün. Amma öldürmürlər də məsələ odur. Oh! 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 Kişinin qızı. Maçetələrinə zada bax. Pa! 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 Надо было размяться. Ой, дерьмашки. Ага. Вы новенькие, да? Aha, deməli güclü zərbələrdən qaçmaq olmur, ona görə məcbur par eləməlisən. Hörümçədən bu kimdir? Mən elə biləm siz bilirsiniz. Gəmiyə bıraxma onları, biz sən qoruyarıq. Hara qoruyursunuz? Hala sizin özünüzü qoruyan lazımdır. Deməli sarı zərbələrdən deyir qaçmaq olmur. Ona görə vaxtı vaxtında. Они хотят проникнуть в трюм. Их цель скорпион или? Надо им помешать. Aha, onların hədəfi skorpionla lidir. Вообще nə edirlər ki onu? Görəsən və o çox möhtəşəm olacaq. Nə isə deyir ki, yəni bizim kralımız Kraven'la bizim rəisimiz Kraven'la dalaşdıraq onları kim güclüdür. Elə bil qarışqa dalaşdırmaq zaddır. Uşaq vaxtı qarışqa dalaşdırırdıq. Bir məhəllədən gedirdik. Çempion qarışqanı gətirirdik. Ən güclü qarışqalarda. Dalaşdırırdıq başqa məhəllənin qarışqalarını. Gəncədə uşaq vaxtı. Bax o əyləncəli idi. Yəqin bunlarda da o söhbətdir. Sonra. Aha. Belə xiyardan bizdə bir dənə var idi şəhərdə. İndi ha robotlar imiş. Elə belə adam. Sən nəsən deyir. Balaza quş. Ay Stervetnik şey nədir? Quzğundur nədir? Bir dənə baxım da Google-da. Bir dənə 2 dəqiqə gözləyin. Siz sözlərin öz adlarından çağırmaq istəyirəm, amma bəzən bilmirəm də o düzgün ad nədir. Tak Stervetnik nədir? Bir dənə deyim, sizə deyəcəm dəqiqə. Stervetnik Azərbaycanca nədir? Davay Azərbaycanca, Azərbaycanca. Bu da Rusçadır. Qarğa? Qarın qulu? Şo bilə. Şeydir, tərcümə eləmir. Nəsə quş növü var. Qarğa deyək ona. Balaca qarğasız deyirsiz. Qarğa. Qarğa başqa şeydir axı. Qarğa. Leş yiyən var, leş yiyən. Bax ondan, leş yiyən quş var, bir dənə bax o. Quzğun da yəqin ki, yoxsa? Balaca quzğun deyək. Onu belə eləyək, qıraq. Hop. Hara gedsən, az? Hara yer dəyişməliyisən? Davay, geçsin biraz. Tamam, bu nədir? Aha. Miles ilə danışır, deyir, görsən də texnikaları elə də şey deyil. Abov! Deyisə, sizin qarışmağını seçməyə dəyişməyəcək. Amıq, görsən dəmir tərpədirəm, niyə mənə mani olursan? Görsən dəmir yerləyirəm havada. Ən nifrət elədiyim bax bunlardır, bax güllə atanlar. Bunlar yenə okey, bu kimdir? Vəziyyət nətərdir, o gidra var, başını kəsəsən ikincisi çıxır təzdən.
Hadi onu yok, onu bırak. Маленький надо. Boy zarafat edirlər. Deyir balaca məndədir deyir. Deyir elə mobilsin deyirsən. Deyir niyə demədilər ki lini də dəyişirlər yerini. Məhbusun yerini niyə dəyişəsən bax. Özü belə dəyişə təhlükəli məhbusun. Yuxu dərmanı vermədən bir şey eləmədən. Elə bildim ayağını qopardacaqlar, o daha zor görünərdi. Aha, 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 aha. Bir dənə belə, aa. Bir dənə belə. Boş, geri qayt, daftamatik mən eləmədim. Aha. Nə oldu? Gəl damıq. Gəl burada, mən, ah, vəsə, partladım. Əsas action başladı da deməli, hə? Yaşıl ışıq, hər şey yaxşıdır yəni, hə? Hə, indi nə olub? Hoppa. Bunları şəhərə kim bıraxıb peşini? Uf da eləmədən gəlib oturublar. Aha. Aha. Надо освободить корабль. Şəhərin axıra nasara baxır belə deyim. Polis ara baxır. Ki buna bax. Nə boyda gəlin. Adamlar buna loqlara bax. Bir dəqiqə yar sıxırılacaq. Arturun de elə azad başardı ki, qılınc daşdan çıxarmağı da deyir, onu çıxarmağa çalışıram. Bacarıram, davay, orada adamlar qalıb. Əyicə mənim işimdir. Bu bir. Aa, birini çıxarsam birini çıxardacaqlar. Təzəsini vuracaqlar. Maşınları partlatmaq lazımdır, amıq, maşınları. Pauk, çıx çölə. Qoy hamını çıxardım sonra. Get, get, yaxşı get. Çıxmağa çalışıram deyir. Adamları axtarım yolda. Nə baş verir orada? Aha. Hop, babat. Bu varlıların temaları həqiqətən. Yəqin Kraven çox varlıdır ki, belə rahat hər şey var da. Elon Musk kimi istədiyini edir məsəl üçün. Aa, qap, deyir, Skorpion qaçıb, mən burada bağlayıb. Açacam ki, Skorpion özüdür. Baba, Skorpion özüdür, bax. Davay, davay. Təbii ki, açılas deyil. Sakit, başqa yol tapacam. Elektrosnabjeniye. Zvuchit perspektivno. Aha. Buradan da deməli toka. Bunu açıram, bura bir dənə zərbə. Dən, gözlə, gözlə, gözlə. Ümid edirəm Skorpionu pit tapıb. Getdən amıq. A, fəza dəyişir deyə. A, pisə başa düşdüm. Odur mu? Super. Davay. Bir dənə yumruq. Aha, su qalxır, eyni yolla qayıtmaq olmaz. Напряжение здесь очень высокое. Даже я чувствую. Aha. Такого удара током он поджарится. Aha. Ay kişi deyir, o çərdə qalmış adamla nə olacaqdır? Tok vursa öləcək. Sudan biraz uzaq durun.
artıq enerjini əmmək lazımdır. Mən sizə deyirəm skorpiondur onun içindəki. Dedim də. Çox sağ ol. Dedim də. Ah, zəhərlədi. Vaxt zamanda bundan dalaşmayıb. Mən səni xilas elədim axı. Yaxşı. Təxmin eləmək asan idi əslində. Всё, baş ağrısı zad baş vuranır. Ola bilməz. Və всё, başladı qalisinasiyalar, atasını görür indi. Bu həqiqət deyil. Skorpionun zəhəri qalisinogendir, yəni... Skorpionu gördük. Götürün, aparın, sizindir. Süper qəhrəman, yox. Sadəcə mən pes eləməyən biriyəm, atasının sözləri. Pes elə. Pes elə. Ha, mənə idarə verildi. Ma. Gözdə orada təhlükəldir. Neyse, fikir verməyək, gedək. Miles. Miles'siz belə sakitçilikdir. Soğ çivə, az danış. Hamısı dərmanın təsiridir. Ma. Aha. Nəsə narahatçılığı var, ha? Yeni kişi tapıb deyə maması. Söyüş oxşadı amma. Çıxmalıyam buradan. Tapmalıyam onları. Nə oldu? Gecə oldu. Bıraxın məni. Qorxaqlar. Hörümçə adam. Li. Nə gözləyirsən? Belə olmaz. Aha, bu xilas elə, hə, xilas elə. Nə? Nə oldu, hala negatif buna da keçdi. Hazırdır. Yoldayıq. O yoldadır. Yox, yox. Deyən negatif buna niyə keçdi ki? Li. Fikir verin, nəsə təzə gücü var. Dayan, bu niyə mavi rəngdədir? Bu nədir deyir? Mənim bio gücüm. Heç az qalsın idarə eləmirəm də, baxın, çətin idarə edir. Hörümçə adam, Li onlardadır, Skorpion da. Mən onları təqib edirəm. Li'ni özlərinə götürərsən. Yox, bacaracam. Aha. Bu Li'nin gücünü oxşur bir ara. Bu hörümçəyin enerjisi elektriki, bio elektrikdir. Yəni baxdın sağdan soldan nəsə təsir elədi, sıraz dəyişir gücü. Ona görə də indi dəyişibdir. Aha, sal aşağı, davay bilə geri. Hop. Mən başa düşə bilmirəm də bu məhbusları niyə öldürmürlər? Quşlara, quşlara bax. Yüce tapdığımız üçüncü bağdır deyim sizə. Bu oyunun əsas belə bağları çoxdur. Aha, raketdir, nədir o? Gördünüz?
Onlar bizimkilərdir. Baş açmam. Almısınız? Almısınızsa çekini göstərin deyim hə. Okey, bu da belə getdi. Hə, məhbusları niyə öldürmürlər? Başa düşə bilmirəm. Yəni ölümcül məhbusdur. Ailəmi vururlar bir-birinə. Öldür də, ya da ki ver aparsın da. Ver aparsınlar, düz indi bilmirik nə üçün gəliblər. Aha, bu da belə. Bir anlıq konsentrasiya oldum döyüşə. Belə babat döyüşənlər kimdə? Ha, bax geri qaytarır məni. Bir dənə də belə. Dən, gözlə. Kim qaldı burada? Get. Düz suyun içinə. Deyəsən, vsyo. Ay, harap vsyo. Aha, Craven'ın özü gəldi. Vsyo, poxu çıxdı. Oy da, suyu da zəhərlədilər. Aləm dəydi bir-birinə. Örümçək adam. Hər şey pis idi, indi vabşe çay da yanır. Oh, yaxşı, gələcəm. Skorpion sonra həll eləyərik. Qayıq xotlamır, üç bucaq. Qəşək. Bu belə. Qaşa, baş istəyəndə bir udara öldürürsən, baş istəyəndə qırırsan. İstəyəndə gördünüz nə tər elədi bir udara. Qaşa, adamlara bax, adamlara bax. Lom paketlər. Aha. Hoppa. Şu aləm dəydi bir-birinə. Bu qız da güclüdür. Aha. Bu belə, bu bir. Birinci bu xırdaları şey edeyim. Aha, zərbəsini geri qaytardıq. Get simçim elə biraz. Aha, vəziyyət pisdir. Və li çıxdı, hə? Ha, yavaş-yavaş pafoslu çıxacaq, bax. Dedim də. Aha, indi gəl sən li... Aha. Va, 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 smoothie, smoothie! Va, Miles'a bax, lom paket hisslərinə şey verir. Volya verir. Sən... İstəyirdin ki, mən boğulum. Sən heç bilmirsən, məni nədən məhrum eləmsən. Aha. Aha. Örümçək adam, bırax onu. Səhnəyə baxın bir dənə. Mənə bu dəqiqə smoothie olacaq, gözləyin ət smoothiesi. Hop, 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 hop. Örümçək adam, kömək elə.
Бırak да на! Бırak! Ay so, o geçsin. Öləcək, qalacaq bilmirik. Belə. Bax, indi gedib kimisə başına dəysə nə olacaqdı, bax. Aləm dəydi bir-birinə. Спасатели уже здесь. Яхшы хласкарлар бурдады уже. Яңда ахырда нә яхшы. Полиция пока ищет. Полистар әле ахтарыр, ама эт сизләре тозлар юкты. Бәс сәндә нәди? Анзак кырынтылар. Что это были за люди? О, не адамлар иде, да. Билмирам, ама силахлар, техникалар бабатта. Və əlavə olaraq da Skorpionla Leonlardadır. Plan nədirsə, biz onları tapacaq, narahat olma. Və saxlayacaq. Dayandıracaq da, doğrusu. Saxlayacaq nədə la? Xalaşka zat deyə bir saxlayacaq. Lini gəmidə görəndə, mənim bacarıqlarım onlar. Deyirsən, onun enerjisi mənimkindən, sənkindən danışdı qarşı. Hətta bilmirəm. Elə bil, partlayışlar kimidir. Hə, yeni gücün hamını xilas elədi bugün. Sakit, qulaq as. Lini qaytaracaq, narahat olma. Söz verirəm. Davay, gözləyirəm. Profist. O nastroyniyada deyiləm, qaldıracam nastroyniyamı. Davay. Dayaş. Hə, nağar isə nə deyir? Davay. Dedim də, Brofist eləsə də başa zor olardı və Brofist elədilər. Dayan, Miles. Yaxşı olacaq. Bacarıqları aç. Və obşun, bacarıqları dəyişə bilirsiniz burada. Bu dəqiqə 2 dənə gücü var, amma ikisindən birini ancaq seçə bilərsən. Aha, başa düşdüm. Bu hansıydı? Bu yumruğuydu. Bu da ki bu. Məncə bu daha zordu. Çünki bu birinciyə dəyir, sonra qalanlarına da təsir edir. Bu prosta bir dənə yəni. Ona görə qoy bu qalsın. Burada da bir dənə hələ ki gücümüz var. Bir dənə budur. Bu deməli, Linin negativ enerjisindən birləşmiş bir şeydir. Tak, bir dənə xalım var. Bu nədir? Bu da zor söhbətdir, amma bir dənə bunlara baxaq. Bu nədir? Aha. Belə baxanda bu da zor söhbətdir. Geri çəkiləndə vaxtında gücün qayıdır. Bu lazım deyil mənə hələ ki. Bu nədir? Bu nədir? Bir dənə Miles-a baxaq. Ay, yox, səhv elədim. Bir dənə Miles-a baxaq. Ya da ki, Spider, şeyə, Peter-a. Bu da zor söhbətdir. Gəlin bunu açaq hələ ki. Bu nədir? Hə, bunu onsuz da istifadə eləmirik. Bu zor söhbətdir. Bunu açarıq, yəqin ki. Yox, heç kimə gev kömək eləməyəcəm. Bu bölümü burada bitirirəm. Kanala baxdığınız üçün təşəkkürlər. Video dəstək olmaq istəyirsinizsə, kanala dəstək olmaq istəyirsinizsə, ayda bir də səviyyə artdı. Aaron dayı. Metka qoymuşam sənə, gələ bilərsən, darıxmışam sənə. Gəl, Aaron. Gəlməyə vaxtın yoxdur, yox. Sana biraz vaxt vermək istəyirdim, sən getdiyin çıxandan sonra. Gözləməyə ehtiyac yoxdur. Və bir şey müzakirə eləməliyik. Haqqı. Görüşəri, Miles. Xatırlamıram bu onunla nə olmuşdu. Deyəsən, bunu türməyə basmışdıq dayısını, yoxsa qaçıb getmişdim. Nəysə, bilmirəm, yadımdan çıxıb ki, çoxdan oynamışam. Dediyim kimi, bölümü burada bitirirəm, çünki artıq uzanır bölümü müddəti.
Like atmağı, re yazmağı unutmayın. Kofi ilə dəstək ola bilərsiniz. Link var videonun altında. Mən sizə sağollaşıram. Növbəti videolarda görüşənə dək.